Beyləqan rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qəza rayonun Gödəylər kəndi ərazisində qeydə alıb. Mercedes markalı minik avtomobili idarə etməni itirərək traktora, daha sonra Kamaz markalı yük avtomobilinə çırpılıb. Nəticədə minik avtomobilində olan sərnişin Xəlil Ağayev hadisə yerində ölüb. Sürücü və digər sərnişin müxtəlif dərəcəli bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Beyləqan.